Görüntülərdən də göründüyü kimi dünyasını dəyişən şəxsə tibbiçiləri heç bir sübut və test nəticəsi olmadan ölüm səbəbinin koronavirus olduğunu deyirlər. Yaxınları dünyasını dəyişən şəxsin onkoloji xəstəlikdən əziyyət çəkdiyini desələr də, tibbiçiləri israrla öz bildiklərini deməyə davam edirlər. Bəs buna səbəb nədir? Həkimlər başqa xəstəlikdən dünyasını dəyişənlərin məhz koronavirusdan dünyasını dəyişdiklərini niyə deyirlər? Buradan çox sual yaranır. Niyə koronaviruslu xəstələrin və bu səbəbdən dünyasını dəyişənlərin sayı süni yollarla artırılır? Bu hadisələr həkimlərin məsuliyyətsizliyindən mi, savadsızlığından mı, yoxsa başqa səbəblərdən baş verir? Onkoloji xəstəyə siz korona deyirsiniz. Nə deyirsiniz onu? Nədir müdiriyyətlə danışır? Ama o tüyəni uşaq tüyəni. O tüyəni atlas eləyib. Bütün dokumentlərə inanmırsınız siz. Dokumentlə inanmırsınız. Dokumentlə var var onun nə boyda. Bu adam xəstəxanada ölməyib ki, korona deyəsiniz ona. Bu adam fakat evdə ölüb. Zəifunun da Səsiniz azaldı, onu zəhmət olmasa.